Türkiyənin ilk milli döyüş təyyarəsi Kanın dekabrin 27-sində ilk uçuşunu keçirməsi gözlənilir. Kanın istifadəyə verilməsi ilə Türkiyə 5-ci nəsil döyüş təyyarələrinə sahib ölkələr sırasına qərarlaşacaq. Türkiyə Naviasiya və Kosmos Sənayəti şirkəti tərəfindən hazırlanan təyyarə ilk dəfə martın 17-sində uçuş heynməz zolağında yerini alıb. Son 9 ay ərzində Türk mühəndisləri tərəfindən hazırlanan Kan ilk uçuş sınaqlarını uğurla tamamlayıb. Kanın qanadlarının uzunluğu 14, ümumi hündürlüyü 6, uzunluğu isə 21 metrdir. Təyyarənin kokpiti bir nəfər üçün nəzərdə tutulub.